Paytaxtın Xətai rayonunda hündür mərtəbəli binalardan birinin 18-ci mərtəbəsində yerləşən mənzildən oğurluq edilib. Naməlum şəxs evə daxil olaraq oradan 7000 manat, 3000 dollar nağd pul və dəyəri 150 min manat olan qızıl zinət əşyalarını oğurlayıb. Hadisə barədə məlumat daxil olan kimi dərhal Xətai rayon polis idarəsi və 37-ci polis şöbəsinin əməkdaşları tərəfindən əməliyyat axtarış tədbirlərinə başlanılıb. Hadisə yerində zəruri istintaq hərəkətləri icra edilib. Qısa zamanda isti izlərlə həyata keçirilən əməliyyat axtarış tədbirləri nəticəsində qeyd edilən cinayəti törətməkdə şübhəli bilinən paytaxt sakinləri Cavid Süleymanov və Əhməd Əhmədov oğurladıqları maddi sübutlar olan qızıl zinət əşyaları ilə birgə saxlanılıblar. Onların ətraflarında həyata keçirilən zəruri istintaq hərəkətləri zamanı müəyyən edilib ki, Cavid Süleymanov və Əhməd Əhmədov bir müddətdir ki, paytaxtın Nəsimi, Yasamal, Səbayev, Nərimanov və digər rayonlarında onlarla hündür mərtəbəli binalarda yerləşən mənzillərdən oğurluqlar ediblər. Son dövrdəki çıxanda elə olurdu ki, qapını açırdım, çıxırdım. Elə olurdu ki, iki tərəfdən qapını qıraraq çıxırdım. Cavid Süleymanov oğurluq edən zaman əldə etdiyi qızıl zinət əşyalarını isə yaşadığı evə gətirərək, orada yaratdığı zərgərlik emalatxanasında əridib. Daha sonra əldə etdiyi qızıllardan yeni model zərgərlik nümunələri düzəldərək paytaxtın müxtəlif yerlərində qızıl qəbulu yerlərinə satıb. Qızılları da ki, evdə əridirdim. Hazırlayırdım cürbəcür klonlar, hərflər və satmışam. Cavid Süleyman ifadəsində oğurluq edəcəyi mənzilə ancaq istirahət və bayram günlərində, yəni ev sahiblərinin mənzildə olmadığını qətləşdirəndən sonra daxil olduğunu bildirib. Qeyd edək ki, Cavid Süleymanov oğurluqlar edən zaman onunla eyni vaxtda saxlanılan Əhməd Əhmədov həmin binaların yaxınlığında olub və ətrafda baş verən hər hansı şübhəli hərəkətlər barəsində ona məlumat ötürülmüş. Dəstə üzvlərinin törətdiyi oğurluq hadisələri zamanı zərər çəkənlərə təxminən 2 milyon manata yaxın maddi ziyan vurduqları müəyyən edilib. Axşam taksini aparırdım, sonra müəyyənləşdirmiş vaxtda da taksinə gəlib onu götürürdüm. Vaxt təyin edirdik ki, 11-də çıxacaq, 11-də çıxırdıq. Mən deyirdim ki, sən işıqlar yanmır, heç kəs yoxdur. Qızılları özü əridib, özü satırdı. Faktlarla bağlı Xətai rayon polis idarəsinin istintaq şöbəsində cinayət məcəlləsinin müxtəlif maddələri ilə cinayət işi başlanılıb, istintaq tədbirləri davam etdirilir. Cavid Süleymanov və Əhməd Əhmədovun paytaxt ərazisində törətdiyi oğurluq və bu kimi analoji cinayətlərin sayının artacağı istisna olunmur.